Qatığın faydalarını saysaq bitməz, lakin bəzən bu məhsulu qidalanma zamanı düzgün istifadə etmirik. Məsələn, qatığın yarpaq dolması ilə birlikdə qəbulu hamı tərəfindən çox sevilir, amma dolma ilə qatığı birlikdə yemək çox zərərlidir. Bu sözləri funksional tip həkimi Dr. Şumarə Qaracayeva Səhiyyə xəbərlərinə açıqlama verərkən deyib. Qatığın məsəl üçün, misal kimi bizim ən çox sevdiyimiz yarpaq dolması ilə birlikdə qəbulu, hamı tərəfindən qəbul olunmuş və hamı tərəfindən istifadə edilən bir qidadır. Amma ətin tərkibində, qırmızı ətdə bilirik ki, dəmiri ən yaxşı mənimsənilən dəmirdir və biz qatıqla qarışdırdığımız zaman dəmir azlığından əziyyət çəkən insanlar, yəni həmin o dəmirin mənimsənilməsini onlarda da pozacaqdır. Amma təbii ki, burada fayda zərər münasibətinə baxılır və dəmir azlığı olmayan insan təbii ki, dəmir almaq məqsədi ilə də dolmanı yemirsə, qatıqla yiyə bilər. Orada başqa faydalı maddələr, laktobakteriyalar digər qatıqla alacaqdır. İki zülallı qidanın birlikdə istifadəsinin insan orqanizminə zərərli olduğunu sübut edən kifayət qədər tədqiqatlar var, deyə həkim fikrini tamamlayıb.